Türkiyədə müalicə alan hüquq müdafiəçisi Oktay Gülalıyev İstanbul şəhərindəki Amerikan xəstəxanasına köçürülüb. Oxazın məlumatına görə, bu barədə onun oğlu Təbriz Gülalıyev öz Facebook hesabında məlumat verib. Az öncə atam Oktay Gülalıyev İstanbulda yerləşən Amerikan xəstəxanasına köçürüldü. Həkimlər köçürülməsində heç bir təhlükə olmayacağını deyiblər, deyə o qeyd edib. Qeyd edək ki, Oktay Gülalıyev Türkiyənin Avrasiya klinikasında müalicə olunurdu. O, oktyabrın 29-unda yolu keçən zaman avtomobil tərəfindən vurulub. Daha sonra Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın tapşırığı ilə fond hüquq müdafiəçisi Oktay Gülalıyevin müalicəsi ilə bağlı məsələlərin həllini üzərinə götürüb. Bugün insanların ən çox narazı qaldığı sahələrdən biri məhkəmələrlə bağlıdır. Oxazın məlumatına görə, bunu Milli Məclisin iclasında İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri Siyavuş Novruzov deyib. Deputat bildirib ki, eyni mənzilin bir neçə nəfərə satılmasının məhkəmə qaydasında həlli əlavə problemlər yaradır. Bəzən görürsən ki, bir mənzili 5 nəfərə satırlar, amma məhkəmə qərarı çıxarır. Həmin mənzil bir nəfərə çatır, amma digər 4 nəfər məhkəmə qərarından narazı qalır, deyə Siyavuş Novruzov əlavə edib. Novruzov bildirib ki, bugün əməli salih olmayan hakimlər var. Ancaq məsələlərə kompleks yanaşılmalıdır. Novruzov məhkəmələrin ixtisaslaşdırılmasını da təklif edib. Bakı Dövlət Universitetində təhsil alan, az təminatlı ailələrdən olan və valideynini itirmiş tələbələrə dəstək layihəsi çərçivəsində gündəliyi 1-3 manat dəyərində yemək kuponu pulsuz olaraq veriləcək. Oxaz xəbər verir ki, bu barədə təhsil eksperti Kamran Əsədov öz Facebook hesabında yazıb. O bildirib ki, Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev bununla bağlı müvafiq göstəriş verib. Qərar noyabrın 1-dən itibarən icra olunur. Salyanda qadın dəm qazından boğularaq ölüb. Oxazın bölgə müxbirinin məlumatına görə hadisə bugün axşam saatlarında Salyan şəhər Tale Davudzadə küçəsində baş verib. Həmin ünvanda yaşayan 1992-ci il təvəllüdlü Zəkirə Bədəlova hamamda çimərkən dəm qazında boğularaq ölüb. Hadisə yerinə hüquq mühafizə orqanları gəlib. Meyit aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Tanınmış teleaparıcı Elçin Əlibəli və 1993-cü il təvəllüdlü həyat yoldaşı D. Vaqifzadə arasındakı münaqişənin səbəbləri məlum olub. Oxaz xəbər verir ki, ilkin məlumatlarda cütlük arasında münaqişənin uşaq səbəbindən baş verdiyi bildirilib. Məlumata görə D. Vaqifzadə övladı ilə birlikdə ölkədən çıxmaq üçün etibarnamə istəyib, ancaq aparıcı buna qarşı çıxıb. Buna görə tərəflər arasında münaqişə baş verib. Qeyd edək ki, Elçin Əlibəli Nəsimi rayon polis idarəsinin 20-ci polis bölməsinə müraciət edərək bildirib ki, noyabrın 17-sində Əliyev küçəsində arvadı rayon sakini 1993-cü il təvəllüdlü D. Vaqifzadə xuliqanlıq zəminində onu döyərək xəsarət yetirib. Teleaparıcı faktın dezinformasiya olduğunu bildirərək, bununla bağlı məlumatı yayan kütləvi informasiya vasitələrini məhkəməyə verəcəyini deyib. Buna baxmayaraq, jurnalistin ifadəsi polisdə qeydiyyata alınıb və faktla bağlı araşdırma aparılır. Bakıda qətl törətməkdə təqsirləndirilən əməkdar artist Aygün Bəylərin qardaşı Abbas Ümmətovla birgə ittiham edilən Cavid Alxazov barəsində olan hökmlə yenidən Ali Məhkəməyə müraciət edib. Oxaz xəbər verir ki, kassasiya şikayəti verən şəxs barəsində bəraət hökmünün çıxarılmasını istəyir. Şikayət Hakim Fərhad Kərimovun sədrliyi ilə araşdırılacaq. Məhkəmənin vaxtı hələlik bəlli deyil. Daxili İşlər Nazirliyinin yaydığı məlumata görə, Suraxanı rayon polis idarəsi və rayon prokurorluğunun əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış və istintaq tədbirləri nəticəsində 2013-cü ilin iyun ayının 16-sında itkin düşmüş şəxs kimi axtarışda olan Bakı şəhər sakini Elnur Hümmətovun qətlə yetirildiyi müəyyən edilib. Daha sonra Hümmətov, Məmmədzadə, Alxazov, Əsirov, Əsirov və Alxazov həbs edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Abbas Hümmətov 5 il, Fuad Məmməd Zadə 15 il, Elmir Alxazov 15 il, Ramil Əsirov 15 il, Cavid Alxazov 5 il azadlıqdan məhrum edilib. Əsirov barəsində isə bəraət hökmü çıxarılıb. O, məhkəmə zalından azadlığa buraxılıb. Hökmə əsasən təqsirləndirilən şəxslərə narkotik ittihamı üzrə bəraət verilib. Hökmdən narazı qalan dövlət ittihamı
ittihamçısı apellyasiya protesti və zərərçəkmişlərlə təqsirləndirilən şəxslər apellyasiya şikayəti ilə Bakı Apellyasiya Məhkəməsinə müraciət edə bilər. Məhkəmə isə hökmü dəyişdirmədən saxlayıb. Daha sonra prokurorluq və zərərçəkmiş tərəf və təqsirləndirilən şəxslər Ali Məhkəməyə müraciət edib. Ali Məhkəmənin qərarına əsasən qərar tamamilə ləğv edilib, iş yenidən baxılması üçün apellyasiya instansiyası məhkəməsinə göndərilib. Aygün bəylərin qardaşı barəsində bəraət hökmünün çıxarılmasını istəyir. Prokuror və zərərçəkmişləri isə təqsirləndirilən şəxslərin cəzalarının ağırlaşdırılmasını tələb edirlər. Xatırladaq ki, tutulan şəxslərdən Hümmətov, əməkdar artist Aygün bəylərin qardaşı, qətlə yetirilən şəxs isə əmisi nəvəsidir. Koroğlu stansiyasında axşam saatlarında sıxlıq olub. Platformada müşahidə edilən sıxlıq insanları narahat edib. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov faktı Oxaza təsdiqləyib. O bildirib ki, mövcud sıxlıq axşam saat 7-8 radələrində müşahidə edilib. Xüsusi sərnişin sıxlığı Koroğlu stansiyasının Alov parkına tərəf olan çıxışında olub. Stansiyadan çıxış qapıları açıq olub. Bu vəziyyət yalnız platformada və pilləkənlərdə 5 dəqiqə müddətində davam edib. Platformanın uzunluğu təxminən 100 metrdən bir qədər artıqdır və bir dəqiqə ərzində platformanı tərk etmək mümkündür. Xüsusilə pik saatlarda sərnişinlər bu məqamı nəzərə alaraq metrodan istifadə qaydalarına bir qədər riayət etsələr bu kimi sıxlıqların qarşısı alınar. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Ağsu Kürdəmir Bəhrəmtəpə Zərdab avtomobil yolunun yerindən qurulması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamı əsasən 35 min nəfər əhalinin yaşadığı 24 yaşayış məntəqəsini birləşdirən Ağsu Kürdəmir Bəhrəmtəpə Zərdab avtomobil yolunun yerindən qurulması məqsədi ilə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ilkin olaraq 5 milyon manat ayrılıb.